Hal-hazırda Azərbaycan insanının arıqlamağında qarşısında olan ən böyük baryerlər nədə görürsünüz? Soyumuş olan bir qazanın qapağını açdığımızda biz orada belə pletka şokolad varmış kimi, bir xalça kimi belə bir yağ qatı olur. Biz onu belə qatman kimi belə oradan qaldıra bilirik. Sosial mediada bəzi diyetoloqlar paylaşırlar ki, məsələn, 2 aya möhtəşəm nəticə, məsələn 2 aya 15 kilo arıqlamaq və yaxud da 4 aya hətta 50 kilo arıqlamaq kimi posterlər çıxır qabağımıza. Ümumiyyətlə bu kimi hallar necə mümkündür? Bu boyda şey yazmışsınız, biz bunları yeyib qutara bilmirik. Biz elə bilirdik ki, biz diyetaya gələcəyik sizin yanınızda və biz ac qalacağıq. Necə ola bilər? Mən bunu yeyə bilmirəm. Qida əlavələri həqiqətən də ehtiyacdırmı, yoxsa son dövrlərdə ortaya çıxan qida sənayesinin bir oyunudurmu? Milli mətbəximizdən vaz keçməliyik. Əgər sağlam qidalanmaya keçiriksə, bundan sonra sağlam yaşamaqdan danışırsa deyə bir şərtimiz heç vaxt olmayıbdı. Səhər, günorta, axşam yeməyində hansı qidaları qəbul edə bilərik ki, orqanizmdə olan karbohidrat, protein və yağ balansını qoruya bilək? Ümumiyyətlə ideal bir pəhriz varmı, yoxsa hər kəs üçün fərdi pəhriz kodu mövcuddurmu? Bir insanın arıqlaması demək sağalması deməkdir. Arıq görünməsi demək deyil. Salam. Sağlıq saatına baxırsınızsa saata baxmağa ehtiyac yoxdur. Çünki sağlam həyatın zamanla yarışı bitməz. Biz də bu zamana sizin sağlamlığınız fonunda dəyər qatırıq. Sağlıq saatının bugünkü qonağı uzman diyetoloq və nutrisioloq Lalə Yaqubovadır. Salam Lalə xanım. Salam Cahil bəy, çox sağ olun, xoş gördük. Dəvətimi qəbul edib gəldiyiniz üçün öncə təşəkkürümü bildirmək istəyirəm. Mən təşəkkür edirəm dəvətiniz üçün. İlk olaraq istərdim insanların arıqlama yolunda atdığı yanlış addımlardan danışaq. Belə ki, insanlar bəzən belə aclıq pəhrizlərinə üz tuturlar, uzun müddət yemək yemirlər və yaxud da gündə bir dəfə və yaxud da demək olar ki, heç qida qəbul etmirlər, yalnız su ilə yaşayırlar ki, mən arıqlayacağam və bu tipli ekstremal diyetlərə üz tuturlar. Ümumiyyətlə siz öz pasientlərinizdən yola çıxaraq, öz təcrübənizdən yola çıxaraq, hal-hazırda Azərbaycan insanının arıqlamağında qarşısında olan ən böyük baryerlər nədə görürsünüz? Birincisi hədəfə çox sürətli bir şəkildə çatmaq istəyi. Bizim səbirsizliyimiz. Təəssüflər olsun ki, insanlar sağlamlıq olaraq düşünmürlər. Bunu biraz bədən forması kimi düşünürlər və bir an öncə o görüntünün itməsini istəyirlər. Buna görə də ən birinci elədikləri yanlışlar, o bayaq ifadə etdiyiniz kimi düşük kalorili, aşağı kalorili diyetlərə müraciət eləmək olur. Hətta biz öz təcrübəmizdə də görürük ki, biz yetərli dolğun bir kalorili diyet verdiyimizdə, pəhriz verdiyimizdə pasientlərə, onlar gedirlər evə və çox belə təəccüblənirlər. Deyirlər, bu boyda şey yazmışsınız, biz bunları yeyib qutara bilmirik. Biz elə bilirdik ki, biz diyetaya gələcəyik sizin yanınızda və biz ac qalacağıq. Necə ola bilər? Mən bunu yeyə bilmirəm. Hətta tapşırırıq dönə-dönə getmədən, çünki təcrübələrdən görürük ki, onlar gedirlər, evdə bir miqdarını özləri kəsirlər. Düşünürlər ki, bu nədir, bu boyda şey yemək olar, belə diyet olar və məsələn, siz 3 dilim çörək yazırsınızsa, onlar 1 dilimini yeyirlər. Və ya ümumiyyətlə deyirlər ki, mən ümumiyyətlə çörəyi yeməməyə qərar verdim, yemirəm o çörəyi kimi, məsələn, çünki belə bir fikrimiz də var bizdə ki, çörək tamamilə kəsilməlidir. Əgər pəhrizdəsinizsə, çörək heç yeyilməməlidir. Və ya deyirsən ki, məsələn, bir miqdarlar qeyd edirsiniz ki, məsələn, yağ bu qədər yeyilməlidir, zeytun yağıdırsa bu qədər qaşıq olmalıdır, zeytunun özüdürsə neçə dənə, neçə ədəd yeyilməlidir. Heç yağ istifadə etmirlər. Deyirlər ki, mən tamamilə yağsız yedim. Mən heç yağ qatmadım ki. Bir də bunu belə sanki daha yaxşı, digərlərindən daha yaxşı pəhriz edər kimi ifadə edirlər ki, biz bunları onlara deməyimizə baxmayaraq. Mən heç qatmadım Lalə xanım. Biz ora heç qatmadıq yağ, işlətmədim yağ. Mən belə yaxşıdır mənim üçün. Ən böyük yanlışlardan biri budur. Düşük kalori və yağsız olmaqlarını düşünməkləri. Yəni arıqlayarkən ilk elədikləri yanlışlar budur. Bildiyim qədərilə bəzi hətta ümumiyyətlə yağ qəbulu insanlarda hormonların bəzi ifraz olunmasını dəstəkləyir. Bəzi hormonların deyil, mən hətta deyərdim ki, bizim bir çox hormonlarımız yağlı mühitdə iş görür. Sadəcə hormonlar deyil, beyin gelişimi üçün belə lazımdır. Hətta qidaları belə yeyərkən o qidaların tərkibindəki vitaminlər var ki, A, D, E, K, məsələn ADEK deyə kodlayırıq, hər kəsdə qalıcı qalsın deyə akılda. O vitaminlərin bağırsaqdan sovrulması üçün belə yağlı mühitə ehtiyac var. Yəni tamamilə yağsız yemək bir qəhrəmanlıq deyil, hətta bir ziyan verməkdir. Hətta biz məsələn bunu belə də izah edirik ki, bizim tərəzi ölçümlərinə gəlirlər arıqlamaq üçün. Orada bədəndəki yağ, əzələ, sümük kütləsi, mineral kütləsi ölçülür. Bu tərəzilərdə onlar deyirlər ki, yox, bu yağı biraz da aşağı salaq. Bu yağ heç olmasın. Hansı ki, bəlli bir normativ var boyuna, çəkisinə, yaşına görə ki, o normativdəki yağ bədəndə olmalıdır.
Biz orada izah edirik ki, yəni bu yağ artıq olmamalı olduğu kimi əksik də olmamalıdır. Çünki bizim bədənimizdəki bir çox inkişaflar, bir çox proseslər bu yağlı mühitlərdə gedir. Yəni ona görə yağsız pəhriz eləmək, mən tamamilə yağı kəsdim ya da mən vəbşə heç axşam yemirəm, səhər yemirəm, günorta bir tikə bir dəmci bir şey yeyirəm və s. Bunun kimi düşük kalorili, aşağı kalorili diyetlər bizim xalqın özəlliklə arıqlama yolunda elədikləri ən böyük yanlışlardır. O zaman yağın insan orqanizminə olan belə böyük bir zərəri yoxdur. Yəni araşdırmalar da onu göstərir ki, yağ mütləqdir ki, insan orqanizmində kifayət qədər miqdarda olsun. Bir də əlavə olaraq onu bayaq çörək məsələsini vurğuladınız. Ümumiyyətlə gluten istifadəsi həqiqətən kimlər üçün olmaz? Yəni bir mənalı olaraq həmin insanları qadağadır. Bildiyim qədərilə bir neçə xəstəlik istisna, digər insanların gluten istifadəsi o qədər də yəni böyük bir dəhşətə gətirib çıxarmır. Çox köhnə məlumatlarda biz sadəcə allergik xəstələrdə, allergiya daha çox yatqınlığı olan və çölyak dediyimiz, hansı ki bu insanların birbaşa buna qarşı allergiyası var, yəni gluten intoleransı, həssaslığı var. Onlar bunu həzm edə bilmirlər. Bu insanlardan bir mənalı olaraq çıxardılırdı. Yəni çölyaklı xəstələr, amma gluteni çıxartmaq məsələn, yəni indiki müasir dövrdə hamı deyirdi, mənim də glutenə qarşı allergiyam var. Mən gluteni tam tolerə eləyə bilmirəm. Necə başa düşürsüz bunu deyə sual veririk. Məsələn deyirlər şişkinlik yaranır. Yemək yeyirəm, köpürəm. Bunu sırf glutenə bağlamaq doğru olmaz. Çünki gluten hassasiyyəti, gluten allergiyası ya da gluten heç olmaz dediyimiz insanlar glutenin olduğu havanı belə nəfəs almamalıdırlar. Misal verirəm, çölyak olan, diaqnozu qoyulan pasiyentlər mətbəxlərində çörək kəsilən taxta və ya çörək kəsilən stol o hissə haradısa, eyni yerdə onun da qidası kəsilməməlidir. Eyni bıçaqla ona hazırlanacaq qidaya əl vurulmamalıdır. Yəni bu cür ciddi bir kontaminasyon deyirik biz ona, çarpaz bulaşma, bu cür ciddi bir bulaşmadan söhbət gedir. Amma normal mən həzm sistemində problem yaşayıram deyən insanlar, onlar hər zaman mütləq glutenden məhrum olmalıdırlar deyə bir şey yoxdur. Bir də yeni məlumatlar bizə deyir ki, bir çox xroniki və iltihabi proseslər davam etdirən, yəni ona sirayət edən xəstəliklərdə özəlliklə gluteni çıxartmaq böyük ölçüdə rahatlıq gətirir. Müalicəni dəstəkləyir, bağırsaq möhtəviyyatında o iltihabı vəziyyəti azaldır. Məsələn, ulserativ kolit kimi, xron xəstəlikləri kimi durumlarda da biz yenə gluteni çıxartmağı, yəni bunlar glutensiz yemərlər deyə bir göstəriş varmı? Yox, amma çıxartmaq gözlə görünür dərəcədə bir rahatlama verir bu pasiyentlərə. İstərdim biraz da pəhrizlərdən danışaq. Bildiyim qədərilə bir insana məsələn tətbiq olunan və yaxud da yazılacaq pəhriz digər bir insana kömək olmaya bilər. Çünki məsələn cəmiyyətdə belə bir atılan səhv addımlar var ki, məsələn deyək ki, bir pasiyent gedir, özünə pəhriz yazdırır dietoloq tərəfindən və gedir onu həmçinin öz rəfiqəsinə də təqdim eləyir ki, bəs hədə yəni ki, elə bil həkimə 2 dəfə sən də gedib pul vermə, mən verdim, götür bu resepti elə, sən də eyni uygula, tətbiq elə, ikimiz də elə eyni vaxtda arıqlayacaq, onsuz aşağı yuxarı eyni çəkidəyik, eyni görünüşdəyik. Yəni ki, bu bizim üçün, ikimiz üçün də uyğundur. Amma bu mövzuda, yəni sualım ondan ibarət olacaq ki, ümumiyyətlə ideal bir pəhriz varmı, yoxsa hər kəs üçün fərdi pəhriz kodu mövcuddurmu? Qidalanma yanlışları çox gözlə görülən və anında bizi öldürən bir yanlışlar deyil. Buna görə də insanları bunu hər kəsə tətbiq etməyə çox asandır. Yəni deyir ki, yəni bu bir dərman deyil ki, bu mənə olar, ona olmaz. Deyir ki, yerdə nə fərqi var? Mən də 3 dənə alma yeyirəm, sən də 3 alma ye. Nə bilim, mən də bir kasa şorba içdim, sən də iç. Burada nə var ki deyə düşünürlər. Amma əslində dolayı yolla bəli, orada yanlışlıqlar var. Hamısı eyni şey işlətməlidirmi? Yox. Hətta mənə çox müraciətlər olur ki, siz niyə marafonlar keçirtmirsiniz? Çünki marafonlarda yüksək toplu bir insanlar birliyi var, deyil mi? Və biz bilmirik ki, onların hansında nə problem var və hamısında da bir şeyi eləməyi deyirik. Orada gözdən qaçan məqamlar ola bilər. Məsələn, o 2 rəfiqədən birinin ola bilsin ki, ciddi bir insulin dirənci var və bunun hətta nəinki qidalanmasını dəyişmək, həyat tərzini dəyişmək, hansısa bir endokrinoloqla, həkimlə, hətta dərman müalicəsinə belə başlaması çox vacibdir. Və ya çox ciddi vitamin defisiti var, hansı ki, bu sadəcə qidalardakı vitaminlərlə düzələcək dərəcədə deyil. Məsələn, biz bilirik ki, D vitamini defisiti, eksikliyi kilo vermədə bizə zərər verir. Yəni, kilo vermədə bizi yavaşladır. Muhaqqaqdır ki, biz D vitamininin nəticəsinə baxaq, ona uyğun, ona yazaq. Sadəcə qidadan alacağı D vitamini də ona yetərli olmayacaqdır, əgər onun deposu tamamən boşdursa. Burada da yeni, məsələn, eyni şeyi
yanlışlığı eləyirlər. Deyirlər ki, get al içdə D vitamini. Məsələn, D vitamini bayaq sadaladığımız kimi yağda həll olunan vitaminlər qrubundan olduğu üçün onun artıq qəbulu toksikdir. Yəni C vitamini kimi, B vitamini kimi fazlalığı, artıqlığı sidik yolu ilə atılmır. Qaraciyərdə depolanır və bizə toksik bir doza, bir vəziyyət yaradır bədənimiz üçün. İndi məsələn Ayşənin bir problemi yoxdur, amma hər şey bütün gəlib o dietoloqun yanına, hər şey yoxlanılıbdı, ona uyğun vitamin, mineral dozları yazılıbdı, dərman müalicəsi lazımdırsa yönləndirilibdi və pəhrizi təyin edilibdi. Fatmanın isə bütün vitamin, mineral dozaları, səviyyələri yerlərdədir. O Fatma o diyetə eləsə də onun kimi nəticə almayacaq. Ayşə kimi nəticə almayacaq və bu səfər nə olacaq? Deyəcək ki, bu şey mənə xeyir eləmədi. Halbuki bu şey onun üçün deyil idi. Bir də çox spesifik məsələn diyetlər var, hansı ki eşidirik populyar olan diyetlər. Bunlar tamamen etmək olmazmı deyə bir şey varmı? Məsələn, ən basitindən bizə sual verirlər, ketojenik diyeti. Bunlar yasaqdır, populyar diyetlərin heç birini etməyin ya da bunlar heç kəsə uyğun deyil, bunlardan heç kəs xeyir görməz deyə bir durum deyil. Yenə burada ciddi bir fərqliliklər var. Biz hətta özümüz dietoloqlar bəzən bu populyar diyetlərdən və ya fərqli spesifik yanaşmalardan diyetlərimizin içərisində istifadə edirik. Yəni o keçdiyimiz prosedur müddətində 2 ay, 3 ay, 6 ay nədirsə o insanın ehtiyacı, o ehtiyacının arasında bəzən o diyetlərə hətta başvura bilirik. Bu bizim işimizə yarayır. Niyə? Metabolizmanı uyandırmaq üçün, fərqli bir yöndən ona siqnal vermək üçün və s. kimi durumlarda. Çünki bəzən bir öyrəşmə durumu da yaşaya bilirik pəhriz sırasında. Bir də tamamen özəl dediyimiz, məsələn, epigenetik deyə bir, epigenetik qidalanma deyə bir yeni bir qavram var artıq müasir dünyada. Hansı ki bizim genetik yatkınlığımıza uyğun şəkildə qidalanmaq. Orada ciddi araşdırmalar yapılır, genlər baxılır. Yəni bu dəyişdirməkdən söhbət getmir, genlər dəyişdiriləməz. Yəni biz qidalanma ilə hansısa bir genetik xüsusiyyəti dəyişdirmirik. Sadəcə var olan genetik xüsusiyyətlərdə yaxşı olan şeyləri lori dildə desək uyandırırıq. Bizə zərərli ola biləcək, ortaya çıxa biləcək olan genlərin isə bastırılmasına birazcık köməklik etmiş oluruq. Misal vermək lazım olarsa əgər, məsələn biz bilirik ki, bu çox yeyir, amma çox fitdir, özünü yaxşı hiss edir və ya başqa bir problem yoxdur. Digəri isə çox az yeməyinə baxmayaraq, hətta özünə çox diqqət etməyinə baxmayaraq, vaxt aşırı həkimə müraciət edib özünü kontrol etməsinə baxmayaraq, bu insanda niyəsə detoks prosesi düzgün getmir. Yəni bədən özünü yetərli, özünü təmizləyə bilmir, kabaca desək. Burada onun əslində detoksifikasyonunu yerinə yetirən genlərdəki zayıflıq və ya ortaya çıxmama kimi dediyimiz durumlardan ötürü ola bilər. Burada o detoksu sürətləndirəcək qidalardan qidalanmasını, üstünlük verməsi əlbəttə ki, onu dəstəkləyəcəkdir. Brokoli, sarımsaq kimi daha çox belə kükürtlü dediyimiz halqalardan ibarət olan meyvə tərəvəzlər. Onu belə başa düşdüm ki, hər kəs üçün pəhriz fərdi olaraq yazılmalıdır. Yəni ideal bir pəhriz anlayışı sadəcə bir İdeal bir pəhriz heç bir zaman yoxdur. Bəli, elə bir şey mümkün deyil. Sadəcə insan çeşidliliyi çoxdur. Hətta belə bir yaxşı bir söz eşitmişdim. Heç kəsin barmaq izinin belə bir-birinə bənzəmədiyi bir dünyada biz necə ola bilər ki, yəni istəyirik ki, hər şeyi eyni edək və ya hər kəsdə hər şey eyni alınsın. Yox. Tamamen sizin o anki ehtiyaclarınıza uyğun olaraq hər şey ayarlanmalıdır. Çünki bizlərin yaşam standartları da eyni deyil. Ailə mühiti eyni deyil. Ailədə məsələn daha çox yemək bişirən insanlar analardırsa, onların yemək bişirmə yöntəmləri də eyni deyil. Eyni məsələn o da ət bişirir, bu da ət bişirir ya da o da tərəvəz bişirir, bu da tərəvəz bişirir, amma sonuçta bunun doğru yöntəmlərlə edilməsi, doğru saxlama üsulları, doğru alınan mənbə sizin onlardan daha çox faydalandığınız anlamına gəlir. Yəni bizim ətrafımızda çox yaxın, bizə eyni kimi görünən yaşam tərzlərində əslində araşdırdığımızda çox fərqli enişlər, çıxışlar görə bilərik. Ümumiyyətlə arıqlama yolunda sadəcə pəhriz kifayət eləyirmi, yoxsa insanın həyat fəlsəfəsi mi dəyişməlidir? Çünki bu mövzuda eşitdiyim bir çox məqam var ki, məsələn, insanlar deyirlər ki, axşam 6-dan sonra yemək olmaz, çörək kökəldir kimi miflər. Bəzi dietoloqlar məsələn bu tövsiyələri məhz həmin pasientlərinə verirlər və pasient demək olar ki, artıq qidalanmadan qorxur, qidalanmadan uzaqlaşır və aşağı-yuxarı qida qəbulunu özü üçün düşmən kimi görür ki, yəni qida qəbulu ümumiyyətlə pisdir, yeməyim deyərək özünü qidadan uzaqlaşdırmış olur və bu da özü ilə birlikdə müəyyən bir hormonal
dəyişiklikləri də gətirib çıxara bilər. Məsələn, stress hormonu artır, kortizol, deyək ki, bunun özü əslində, stressin özü əslində bəzən kökəlməyə səbəb ola bilər. Müəyyən bir iltihabi proseslər fonunda. Ümumi olaraq dediyim kimi, sualın məqsədi odur ki, yəni insanlar sadəcə pəhriz yolu ilə arıqlaya bilərlərmi, yoxsa həmçinin öz həyat fəlsəfələri də dəyişməlidirmi? Əgər sadəcə pəhrizə odaqlanacaqlarsa, yəni bütün fikirləri pəhrizdə olacaqsa, bu davam etməyəcək. Yəni bu davam etdirilə bilir bir şey deyil. Çünki insan hər zaman nələrsə ölçərək, baxaraq, tərəziyə çıxaraq və s. davam edərək eləyə bilmir. Biz praktikamızda da bunu görürük pasiyentlər üzərində. Amma kim ki həyatını dəyişmək istəyir, mən daha sağlam biri olmaq istəyirəm deyir. Yəni o öz görüntüsünə odaqlanmır. Əslində görüntü də bizim ehtiyaclarımız arasındadır. Çünki biz müasir dünyada cəmiyyət tərəfindən buna görə bəlli bir reaksiyalar alırıq, bəlli bir siniflərə giririk, kimlərəsə kök deyirlər, kimilərəsə arıq və fit deyirlər və s. kimi. Aydın məsələdir, yəni bəlkə də bu qınaqlardan, bu şeylərdən də biraz uzaqlaşmaq istəyirik, amma mən hər zaman deyirəm, yəni bir insanın arıqlaması demək sağalması deməkdir. Arıq görünməsi demək deyil. Əgər bunun fərqində olsalar, bu onlar üçün davam etdirilə bilir, sürdürülə bilir bir həyat tərzinə çevriləcək və bu zaten onların fəlsəfəsi halına da gəlmiş olacaq. Çünki insanlar ən çox buna diqqət etməlidirlər ki, qrama-qram takib etdim, hər şeyi düzgün etdim, bəs niyə nəticə almadım? Çünki metabolizma da hər an, hər dəfəsində uzun bir müddət boyunca eyni reaksiyanı verməyə bilər. Misal verirəm, diyetin başında çox sürətli bir şəkildə kilo verirlər pasiyentlər, diyetin ortalarında bir yerlərdə bir duraqsama olur. O duraqsamada ilk dedikləri şey məndə alınmadı, məndə artıq getmir, mənim metabolizmam cavab vermir və mən pəhrizə atmalıyam. Halbuki bu bir süreçdir, yəni bu məsələn biz əgər bir çəkini bədənimizə 2 aya, 3 aya yığmamışıqsa, əslində bütün bədənimizdən də bunu 2-3 aya çıxartmasını gözləməli deyilik. Yəni insanların ilk gəldiyi kimi indi nə fikirləşirsiniz? Sizcə mən bir aya nə qədər verə bilərəm ya da bir həftəyə nə qədər verə bilərəm? İlk düşündükləri şey budur. Gəlin görək mənim bədənim necə reaksiya verəcək? Mən ümumiyyətlə nə dəyişikliklər hiss edəcəm özümdə? Həm əhval-ruhiyyə baxımından, həm sağlıq baxımından, enerji baxımından. Bunlara məsələn çox təəssüflər olsun ki, çox az odaqlanılır. Bunun da ən böyük problemlərindən biri də mən bunu bir nörobilimcidən dinləmişdim, başqa psixolojik vəziyyətlərlə bağlı. İnsanların çox robotik bir düşünmə tərzi var ki, məsələn, çox seçici davranmırlar. Buna məsələn fikir olaraq necə deyirlər? Deyirlər ki, beynin ya da bizim zehnimizin qavrama prosesindəki seçiciliyinin olmaması. Yəni sən bir şeyi qavrayarkən orada bir seçici davranma göstərirsən, deyilmi? Hər hansı bir şeyi götürərkən bu mənə uyğundurmu, deyilmi? Bundan mən xeyirmi alacağam, zərərmi alacağam, kimi? Bunlar bizim qavrayışımızdakı seçiciliklərdir. Məsələn, günümüzdə sosial medianın çox rahat istifadəsi və ya belə hər şeyi belə çox fast foodun belə sürətli bir şəkildə istifadəsi, tüketilməsi, bunlar hamısı bizim o algıda özənsizlik deyirlər ona türklər. Yəni o qavramadakı seçiciliyimizin olmamağıdır. Biz sadəcə robotik, budur, yemək tez yedim, getdim, aldım oradan bir şey, attım ağzıma, çatdım, işimi həll elədim və ya getdim, aldım, geyindim, ham bundan alır, mən də aldım, mən də geyindim, kimi. Yəni əslində bizim qidalanmağımızın düzəlməyi, bizim tam sağlam bədənə qovuşmağımız bizim bu barədə, yemək barəsində, qida barəsində, qidanın seçim barəsində hamısındakı qavrayıcılıqdakı seçiciliyimizlə bağlıdır. Öncə ona baş vurmalıyıq. Amma təəssüf olsun ki, ilk baş vurduğumuz şey bir ayda görəsə neçə kiloqram gedəcək. Bəs pəhrizlərin ümumiyyətlə, başa düşürəm, hər kəs üçün fərdi tətbiq olunsa belə, pəhrizlərin ümumiyyətlə bir müddəti varmı? Pəhriz ümumiyyətlə ömür boyu davam edirmi? Yoxsa müəyyən bir müddət, məsələn, tətbiq olunandan sonra ki, izlənməli yol hansıdır? Çünki məsələn, cəmiyyətdə ümumiyyətlə belə mövzularla daha çox qarşılaşıram ki, deyək ki, bir insan 5 ay, 6 ay həmin pəhrizi tətbiq eləyir, arıqlayır, ondan sonra artıq qayıdır yenidən geriyə, yenidən öz istədiyi kimi qidalarını, yenidən həmin çəkini alır. Yəni bu da o deməkdir ki, artıq çəki yenidən, itirdiyi çəki yenidən bərpa olur, geri qayıdır. Ümumiyyətlə, yəni bu pəhrizin müddəti, yəni pəhriz ümumiyyətlə ömürlükdürmü, yoxsa hər hansısa bir müddətdən müddətə tətbiq olunurmu? Belə deyim, məsələn, pasiyentlər bizə bəzən pəhriz zamanı sual verirlər ki, biz detoksa nə vaxt keçəcəyik? Çünki o sosial mediadan, ətrafdan eşidirlər, görürlər. Onlar elə bilər ki, əgər diyetə başlayıblarsa, bir pəhrizə müraciət ediblərsə, mütləq orada hardasa bir detoks müddəti var. Mütləq orada hardasa bunlar soklar, o qarışıq tərəvəz meyvə şirələri içməlidirlər və s. Və bəndən soruşurlar, biz o şey nə vaxt gəlir, o period, o aşama hansı
perioddadır. Hətta bir də belə bir şey də misal gətirəcəm onun yanında. Bir çox həmkarlarımdan da soruşuram. Eyni zamanda həm də başqalarının pəhriz siyahılarını da çox qarşımıza çıxır, pasientlərdən görmüş oluruq. Təəssüflər olsun ki, belə bir şey var. Biz insanlara qidalanmanı öyrətmirik. Biz insanlara sadəcə bunu ye deyə bir siyahı veririk. Amma bizə öyrədilən odur ki, insanlar bunu pəhriz olaraq biləcəklər. İnsanlar bunun adına diyet deyəcəklər. Amma siz hər gələn pasientinizə doğru qidalanmanı, balanslı qidalanmanı verəcəksiniz və bunu verdiyinizdə onsuz da bu insanlar köhnəki həyatında, əvvəlki həyatında, sizə müraciət etmədən öncəki həyatında yanlış qidalandıqları üçün halilə kilo vermiş olacaqlar. Biz kilo verdirməyə çalışmırıq. Biz doğru olanı göstərməyə çalışırıq və nəticə kilo verməyə bağlanır. Ona görə bizim professional olan dietoloqların əslində kalori qısmırlar ya da məsələn belə hamını bir yerə yığıb marafon eləyib onlara 800 kalori, 700 kalorilik meyvə şirələri yazıb hamımız ora 15 gündə 20 kilo verdiyindən nə qədər verdi, 7 kilo verdi, 8 kilo verdi kimi vəziyyətlər yaranmır. Çünki buna ehtiyac yoxdur. Və əgər mənim bəhs etdiyim rejimlə gedilsə, yəni mənim o bayaqlar izah etdiyim strukturla yanaşma olsa, bu pəhriz onsuz da pəhriz deyil. Hətta mən pasientlərimə biraz bunu anlatmaq biraz çətin olur ilkin mərhələdə. Onlar biraz çaşırlar. Nə? Bu nədir? Bu çörək qrubudur. O birisi nə yağ qrubundandır? Bu nə qrubundandır? Bu nədir? Bu hansına aiddir? Bu necə yəni? Bu da odur. Qreçka da şorba deməkdir. Şorba da qreçka deməkdir. Bu necə olur belə şey? Niyə mən şorbanı niyə çörəksiz yeyirəm? Şorbanı görmüşük ki, yanında çörəklə içərlər kimi. Amma biraz vaxt keçirdəndən sonra onlar üçün bizdən asılı daha rahat olur. Bizdən asılı vəziyyətdə qalmırlar. Yəni onlar burada bir eğitim almış oldular əslində, qidalanma təlimi almış oldular və bu təlimlə həyatı boyu özləri öz ayarlamalarını eləyə bilirlər. Yəni artıq bizdən asılı vəziyyətdə qalmırlar. İndi bu həftə nə yeməliyəm kimi. Təəssüflər olsun ki, müasir pəhriz sistemi bu cür bir sistemdir. Bu mövzuda sosial mediada bəzi dietoloqlar paylaşırlar ki, məsələn, 2 aya möhtəşəm nəticə, məsələn, 2 aya 15 kilo arıqlamaq və yaxud da 4 aya hətta 50 kilo arıqlamaq kimi posterlər çıxır qabağımıza. Ümumiyyətlə, bu kimi hallar necə mümkündür? Yəni, bu qədər qısa müddətdə, bu qədər yüksək çəki artımı ümumiyyətlə mümkündürmü və bu hansı üsullarla buna nail olmaq olar? Bəzən öz başımıza da mümkün ola bilər. Məsələn, məncə ətrafımızdan çox bəsit bir şəkildə görürük ki, kimdəsə nəsə bir ciddi bir stres və ya travma durumu olduğunda, çox yaxın bir adamın itkisini yaşadığında, tamamilə yeməkdən, içməkdən kəsildiyində biz görə bilirik ki, bu adam 1 ayın, 2 ayın içərisində deyirlər ki, necə əridi getdi, necə belə şey olub, çox zəif düşübdü. Yəni bu nə deməkdir? Biz əslində necə bir siqnal verir? Fiziolojik olaraq bu mümkünsüz bir şey deyil. Bu mümkündür. Hətta mən pasientlərimə də deyirəm, bir insanı tamamilə ac qoyub və onun arıqlamağını gözləmək üçün universitet oxumağa ehtiyac yoxdur. Sizlərin mənə müraciət etmənizə ehtiyac yoxdur. Əgər siz kalorinizi çox aşağı tutub tamamilə bütün günü ac qalıb arıqlayacaqdınızsa, yəni mənim dediklərimi tam yeməyəcəksinizsə, buraya heç gəlməyinizə, pul xərcləməyinizə ehtiyac yoxdur. İkinci bir tərəfi var ki, bəziləri də deyir ki, yox, mən bunu etməyimə rağmen arıqlaya bilmirəm, amma bu gedirlər hansısa bir yollarla bunu eləyə bilirlər. Hər iki halı da bu arada böyük bir, dəhşətli bir dərəcədə ziyanlı bir prosesdir. Bütün bədən, bütün orqanlarımız üçün, hətta orqan yetməzliyin dediyimiz vəziyyətə qədər gətirib çıxarda bilər və siz reanimasiyalıq belə ola bilərsiniz. İkinci bir məsələ, 2 aylıq məsələn, qısa müddətli o arıqlamalarda əgər bunu biri ilə eləyiblərsə, hansısa bir özünə mütəxəssis deyən və ya bu işi aparan bir insanla birlikdə eləyiblərsə, bu dediyim kimi çox düşük kalorilərlə fiziolojik olaraq çox normal bir şəkildə də əmələ gəlmiş ola bilən bir nəticədir. Eyni zamanda da təəssüflər olsun ki, burada arıqlama çayları, dərmanları və kofelər də iştirak etmiş ola bilər. Bunların da tərkibində hətta məsələn ölkəyə gəlişi yasaklanan, qadağa qoyulmuş subtramin dediyimiz bizim bədənimizə zərər verdiyini düşünülən maddələr də ola bilər. Və bu qidaların və ya bu istifadə olunan əlavələrin bir çoxu qida əlavəsi olaraq keçdiyi üçün, yəni dərman olaraq keçmədiyi üçün bu tərkibləri tək-tək araşdırılmır. Yəni qramajları, tərkibləri hər zaman da etiket üzərində, paket üzərində yazılmır. Yəni görünən içindəkilər hər zaman yazılandan eyni deyil. Yəni orada sizin bilmədiyiniz bir çox yasaqlı maddələr qatılmış ola bilər və sizə təsir edən maddə o ola bilər. Çünki bəzən bu çox yaşanır. Heç adını bilmədiyimiz, çox yeni, fərqli bir çox adda, çeşiddə bir məhsulu göstərirlər bizə. Mən bunu deyirlər içdim, Layla xanım, və çox yaxşı da nəticə aldım.
Amma axırlara yaxın mədə bulantısı başladı məndə. Nə bilim, baş ağrıları, çox pis oldum. Nə bilim, böyrəyimdə pristup tutdu, həkimə getdim filan beşməkan və sonra mən bunu kəsdim. İndi iş işdən keçib sonra dietoloqa müraciət edir. Bəs indi mən ona görə ona təkrar müraciət edə bilmirəm. Gəlmişəm ki, sizinlə sağlam şəkildə arıqlamağa çalışım. Soruşur ki, məsələn, nə içmisiniz? Baxırıq məhsulun arxasına, etiketinə. Yox, çox da 2-3 ədəd etken bir, hansısa bir otlardan ola bilər bu maddələr və ciddi bir, yəni baxıldığı zaman yorum yapa biləcəyimiz, bir komment bildirə biləcəyimiz ciddi bir maddə görmürük. Amma kişinin, yəni insanın anlattığı belirtilər, bunlar ciddi belirtilərdir. Yəni bu sadəcə bu bitkiləri bu qədər dozajla qəbul etməklə olacaq belirtilər deyil. Ona görə hər zaman bizə uyarılan şey bu olur. Bunlar qida əlavəsi olduğu üçün, dərman təqibindən keçmədikləri üçün ora istədiklərini əlavə edib və bunu etiketə qeyd etməmiş ola bilərlər. Bu barədə çox diqqətli olmaq lazımdır. Hal-hazırda bir ifadə işlətsək, qida əlavələri ümumiyyətlə keçmiş dövrlərdə nəzər yetirdikdə görə bilərik ki, insanlar demək olar ki, heç bir vitamin və ya da qida əlavəsi istifadə etmədən normal öz yaşamlarına davam edə bilirdilər. Amma hal-hazırdakı dövrdə aşağı yuxarı 10 adamdan 8-nə baxırsan ki, biri D vitamini qəbul edir, biri kalsium, biri magnezium və bu hər zamanda özdə həkim, məsələn, terapevt və yaxud da endokrinoloq göstərişi olmadan sadəcə özü istifadə edir ki, mənim 100% biraz yorğunluğum var, bəs eşitmişəm ki, mən sink içsəm mənə yaxşı gələcək və yaxud da müəyyən məsələn dəri quruluğum var, D vitamini içirim, məndə 100% D vitamini defisiti var kimi fikirlər insanları həm bu qida əlavələrinə yönləndirirlər. Ümumiyyətlə sual vermək istərdim ki, qida əlavələri həqiqətən də ehtiyacdırmı, yoxsa son dövrlərdə ortaya çıxan qida sənayesinin bir oyunudurmu? Qida sənayesinin deyil də ümumi bir endüstriyanın oyunu deyə bilərik. Çünki əslində bu dolayı yolla baş vermiş olur. Qidanın bizi bu vitamin minerallarla zənginləşdirəcək, bizi bu vitamin minerallarla dəstəkləyəcək olan yer qidadır. Deyilmi bizim alacağımız yer? Amma artıq torpaq o torpaq deyil və qidalarımız o qidalar olmadığı üçün və bu da industriyanın inkişafı nəticəsində bu hala gəldiyi üçün dolayı yolla biz deyə bilərik, bəli, onların bir oyunu və ya onların bir nəticəsi. Amma birbaşa satılan şey bir yalandır, bir yuxudur, bizə kimsə bunu aşılanmağa çalışır və satmağa çalışır. Bu belə deyil əlbəttə ki. Və bizim bunun üzərinə də çox böyük çalışmalar da var. Hətta Covid dövründə belə D vitamininin önəmi çox üstünə basdırılaraq vurğulandı ki, eksikliyi tamamlanması bu xəstələrdəki ilərləmənin necə qeydlər altına alındı və yəni bunlar necə deyim, isbat olunmuş, araşdırılmış şeylərdir. Heç biri bir xülya deyil. O ki qaldı ki, necə istifadəsinə əldə etməyimizə, bəli, pis tərəfi budur ki, əl çatan olduğu üçün, hər hansı bir reseptə ehtiyac olmadan əldə edilə bildiyi üçün kim necə gəldi istifadə edir. Bayaq da qeyd etdiyim kimi, özəlliklə yağda əriyən vitaminlərdən A, D, E, K, bu vitaminlərin istifadəsində çox diqqətli olmaq lazımdır. Bədəndəki dozunu diqqət etmədən, yoxlamadan almamaq lazımdır. Bədəndəki əksiklik vəziyyətinə uyğun düzgün depolama dozu bilmədən qəbul etməmək lazımdır. Yəni soruşaraq qəbul etmək çox daha vacib məsələlərdən biridir. İkinci məsələdə D vitaminini bu qədər çox qəbul etsək də, məsələn A, E vitaminlərinin serumdakı düzeylərinin belə bəzən tam yetərli məlumat olmadığını deyən çalışmalar da var. Ona görə çox ciddi əksikliyi olan göstəricilər olmadığı müddətcə, həkim tərəfindən təyin edilmədiyi müddətcə özümüz üçün random tabletlər arasında öz başına gedib həm də A-ləri də istifadə etmək biraz deyərdim ki, qorxulu bir məqamdır. Birazcıq da soruşmaq, məsləhət etmək daha faydalı olardı. Çünki məsələn suda həll olunan vitaminlərin bir çoxunu biz qida növəsində alırıq. Özəlliklə biz, yəni bizim vətənimizdə yetərli ət istifadəsi var. Qırmızı ət istifadəsini həm ölkə olaraq sevirik, həm də əl çatandır bizim üçün. Yəni bizdə elə bir mümkün deyil ki, deyək ki, xalqa əti çatdırılmır və s. Ona görə qırmızı ət istifadəsi olan bir ölkədə əslində kişilərdə və qadınlarda dəmir və B12 kimi vitaminlərin əksikliyi çox görülməməlidir. Təəssüf olsun ki, başqa səbəblərdən dolayı qadınlarda məsələn biz dəmir və B12 əksikliklərini görə bilirik. Yenə bunların da məsələn əlavəsini almaq məcburiyyətindəyik yerinə. Çünki hər zamanda araşdırılmır, təəssüflər olsun ki, yenə. Yəni dəmir özəlliklə qadınlarda biz bilirik ki, menstrual sikl dönəmlərindən dolayı itirmə, hər ay itirmə durumu olduğu üçün onlarda daha sıx rastlanılır bu. Amma ümumi bir müayinələr aparıldığında hər hansı bir dəmir itkisinin yaşandığı bir yer tapıla bilmir deyə. Yəni bunu gəlin bu dəmir hardan itirilir, bunun qabağını alaq
kimi deyil. Yəni özəlliklə bir anamnezində qanama keçirdiyi ya da hansısa bir bağırsaqdan və ya içəridə mədə və bağırsaqlarda qanama risklərinin olmadığı görülürsə, çox ciddi araşdırmalar aparılır və dəmir eksikliyi mi varmı deyilib? Hə, tamam, onlara bir dəmir preparatı yazılır. Bu yanlışdırmı? Deyil, əlbəttə ki. Çünki dəmir özəlliklə bizim bədənimizdə oksigen daşıyan minerallardan biri olduğu üçün eksikliyi ciddi bir həyat keyfiyyəti aşağılığı deməkdir və sonrasında da bəlli xəstəliklərə səbəb olması deməkdir. Vaxtında qarşısının alınması, reçet edilməsi, insanların qəbulu çox vacibdir. Yəni bir çox xəstəliklərin qabağını biz əslində vitamin, minerallar doğru yerinə qoyaraq almış ola bilir. Yəni bu sadəcə həyat keyfiyyəti demək deyil, bu sadəcə özümüzü yaxşı hiss eləyək, biraz daha gümrah olaq kimi bir şey deyil. Bu bizim həyati bir vacib rol oynayan ünsurlardır, hansı ki vitamin, mineralların bizdə yetərli olması və eksikliklərinin təəssüflər olsun ki, bir çox səbəblərdən dolayı görülür və yerinə qoyulması çox vacibdir. O zaman vitamin qəbulu ehtiyacdır əslində, tam olaraq da qida sənayesinin bir oyunu deyə bilmərik. Sadəcə müəyyən bir o dozaları falan öncədən təyin etmək üçün müəyyən analizlərdən sonra başlanması daha məqsəd uyğundur. Əlbəttə, bəli, həkim məsləhəti ilə olması. Gələk biraz da öz Azərbaycan mətbəximizə, Azərbaycan mətbəxində olan qidalara. Normal olaraq indi bayaq bildirdiyimiz kimi də məsələn Azərbaycan mətbəxində qırmızı ətə çox üstünlük verilir. Əlbəttə ki, qırmızı ətin faydaları olduğu qədər mənfi tərəfləri də var ki, müəyyən qədər ürək-damar problemlərinə yol açır. Yəni bu sualda əsas məqsəd ondan ibarətdir ki, hal-hazırda Azərbaycan mətbəxində olan bu yağlı qidalar, daha belə ağır qidalarla paralel şəkildə hansı qidaları da, məsələn müasir qidalar olaraq məsələn bilinən deyək ki, avokado olsun və yaxud da brokoli olsun, yəni bu kimi hansı qida vərdişlərində formalaşdıra bilərik ki, müəyyən bir balansı qoruyaq və səhər, günorta, axşam yeməyində hansı qidaları qəbul edə bilərik ki, orqanizmdə olan karbohidrat, protein və yağ balansını qoruya bilək. Yəni milli mətbəximizə çox tanış olmayan, amma bizim ehtiyacımız olan nələr var deyə soruşmaq istəyirsiniz deyə düşünürəm. Mən pasientlərə də hər zaman pəhrizi planlayarkən bunu deyirəm. Misal üçün bizim milli yeməklərdən kələm dolması. Buradan misal çəkəcəm. Siz nə düşünürsünüz deyirəm. İndi bu yazdığım pəhriz siyahısından nə nəticə çıxardınız? Sizcə siz kələm dolmasını yeyə bilərsiniz? Deyirlər ki, yox, olmaz. Niyə? Yağlıdır. Dedim, onu yağlı eləyən şey nədir deyə sual verirəm. Çox əti yağlıdır, üstünə yağı çox qoyuruq. Tamam, bu ünsurları çıxartdığımızda biz bu kələm dolmasını nəticə olaraq pəhrizdə yeyə bilmərikmi? Yox, yeyə bilərik doğrudan da. Yəni bizim əslində ana yeməklərimizin, milli mətbəximizin yeməklərinin pəhrizə uyumlu olmadığını bizə düşündürən şey iki vacib ünsurdur. Bir, ətin çox yağlı istifadə olması. Çünki insanlar unudurlar ki, qırmızı ətin görünən yağı var, bir də görünməyən yağ var. O kənarındakı ağ hissələr və ya quyruq deyə özlərinin əlavə içinə qatmağa ehtiyac duyduqları qıymalarda, özəlliklə dolmalarda bunu eləyirlər analarımız. Hissələrdən əlavə ətin özünün də tərkibində bir yağ var. Hansı ki, o qıpqırmızı tam belə, məsələn, can ətindəki kimi görüntü belə olsa, onun tərkibində bir yağ var. O zaten yağdan və sudan ibarətdir. Yəni siz onu tavaya qoyduğunuzda və ya hansı bir qazana qoyduğunuzda o özündən yağ çıxardacaq çölə. Yəni o tamamilə belə qupquru bir şey olmayacaq. Biz bunu unutmuş oluruq. İkinci bir məsələ isə yağı sanki belə az qatsaq yemək dadlı olmayacaqmış kimi bir ənənəvi bir fikrimiz də var bizim. Ona görə də biraz utanırıq, insanlardan da çəkinirlər ki, deyəcəklər bunlar necə cimridirlər də belə az yağlı yemək pişiriblər, qəşəng yağlı yemək eləmək yerinə. Oradan da biraz da belə yağı da əlavə artıq qatma ehtiyacı duyuruq və nəticə nə olur? Məsələn, mən həmişə belə misal çəkirəm. Soyumuş olan bir qazanın qapağını açdığımızda biz orada belə pletka şokolad varmış kimi, bir xalça kimi belə bir yağ qatı olur. Biz onu belə qatman kimi belə oradan qaldıra bilirik. Bu çox, yəni bunu çox zərərli hala gətirən, bunu pəhriz yeməklə çıxardan vəziyyət budur. Yoxsa biz tamamilə yağsız qıyma və yetərli dozda nehrə yağını istifadə etməməliyik və ya o kərə yağlarını istifadə etməməliyik kimi bir iddiada da bulunmuruq. Yəni mütləq o kələm dolması zeytun yağında bişməlidir. Yox, belə bir şey də yoxdur. 1 yemək qaşığı, 2 yemək qaşığı nehrə yağında baxır qazanın yeməyin böyüklüyünə, onu da qatıla bilər. Problem onun məsələn belə yarım kusok bu boyda bir şey miqdarda qatma ehtiyacı. Problem oradadır yəni. Bunu eləmədiyimiz müddətcə bunda da bir sorun yoxdur. Və burada artıq o bişirilmiş bir qazan kələm dolmasından 3 və ya 4 ədəd böyüklüyünə uyğun olaraq dolma yeməyimiz bizim oradan həm yağ, o ana yemək üçün almalı olduğumuz yağ ehtiyacımızı, o kələmin yarpağı həm tərəvəz ehtiyacımızı, həm də bişmiş halda olan tərəvəz ki, çox da faydalı tərəvəzlərdəndir.
həm də protein, zülal ehtiyacımızı ətdən qarşılamış oluruq. Yəni yanına da sağlam bir 1-2 dilim çörək və ya 1-2 yemək qaşığı bir qatıq istifadəsi kimi bir istifadə çox sağlam bir ana öğündür, ana qidadır. Yəni bizim milli mətbəximizdən vazgeçməliyik. Əgər sağlam qidalanmaya keçiriksə, bundan sonra sağlam yaşamaqdan danışırsa deyə bir şərtimiz heç vaxt olmayıbdır və olmamalıdır da. Sadəcə diqqət etməli olduğumuz şey milli yeməklərimizdə ətin yağlılığı və yeməyə qatılan yağın miqdarı. Çünki nehrə yağı ilə kərə yağı bizim düşmanımız deyil. Bizim düşmanımız olan bizim hərəkətsizliyimizdir. Yəni biz əvvəlki bizə o yeməyi o şəkildə bişirməyi öyrədən xalq tarlada pambıq yığırdı, işlər görürdü, deyilmi? Onlar heç kəs gəlib ofis başında fiziki aktivdirlər. Yəni biz aldığımız enerjini yandırmırıqsa, özümüzə sadəcə zərər vermiş oluruq. Artıq onun xeyrindən faydalanmış ola bilmirik. Lalə xanım, son olaraq buradan izləyicilərimizə sağlam qida mövzusunda hansı tövsiyələr vermək istərdiniz? Öncəliklə sağlam qidalanma dediklərində mən xalqıma tərəvəzləri çox istifadə etməyi tövsiyə eləyərdim. Çünki təəssüflər olsun ki, biz tərəvəz dediyimizdə pomidor, xiyardan başqa ağlımıza heç bir tərəvəz növü gəlmir. Halbuki hər mövsümə uyğun bir çox çeşidliliyi, zənginliyi özündə barındıran bir ölkəyik və torpaqlarımız da buna müsaitdir. Ona görə getdiyiniz bazarlarda, marketlərdə ətrafınıza baxıb və tanıdığınız, evinizdə olmadığını düşündüyünüz bütün tərəvəzləri evlərinizə satın almağı tövsiyə eləyirəm. Ət seçimlərində yaxsız ət seçmələrini tövsiyə eləyirəm və nə yediyinizdən asılı olmayaraq hərəkətliliyinizi artırmağı tövsiyə eləyirəm. Yəni yürüyüşünüz, hərəkətliyiniz, özəlliklə oksigenli havada uzun müddət vaxt keçirməyiniz yoxdursa, sizin qısa bir müddətdə artıq çəkinizdən azad olmanız çox yavaşlayır. Çünki bizim ən böyük ifrazat orqanımız bizim ağciyərlərimizdir. Hansı ki biz bütün yandırdığımız yağları karbondioksit olaraq oradan çıxardırıq və bunun üçün də ağciyərlərimizə çöldəki açıq hava yürüyüşləri ilə dəstək olmalıyıq, bol oksigen alarıq. Lalə xanım, çox sağ olun dəvətimi qəbul edərək gəldiyiniz və peşəkar olduğunuz öz sayənız haqqında həm mənimlə, həm də izləyicilərimizlə önəmli məlumatları bölüşdüyünüz üçün. Mən təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Çox gözəl bir proqram oldu. Çox sağ olun. Sağlıq Saatının bugünkü qonağı uzman diyetoloq və nutrisioloq Lalə Yaqubov oldu. Videonu bəyənməyi, fikirlərinizi şərh bölməsində bölüşməyi və kanala abunə olmağı unutmayın. Sağlıq Saatına baxırdınız. Burada hər saniyə sizin sağlamlığınız üçün işləyir.